Hər vaxtınız xeyir. Bugünləri sizlərlə ləzzətli, fərqli görünüşdə dadlı, rəngli burgerlərin hazırlanmasını bölüşürəm. İlk əvvəl qaba, süd, su, duru yağ, şəkər tozu, duz, maya, aktiv karbon əlavə edib qarışdırıram. Hazır olan kütlənin üzərinə az-az un əlavə olunub, yumuşaq xəmir yoğurulur. Ən sonda isə yumşaldılmış kərə yağı əlavə edib, xəmri sonlandırıram. İkinci xəmri yoğururam. Bu qayda ilə xəmirləri yoğurub, üzərini örtüb, kənarda mayalandırıram. Toyuğun sinətini nazik doğramışam. Sous hazırlayıram. Qazlı su, süd, duru yağ, paprika, istiot, duz əlavə edib qarışdırıram. Doğradığım sinətini isə əlavə edib kənarda 1-2 saat gözlədirəm. Artıq xəmrim mayalanıbdır. Künd edib, soba listində təkrar kündələri mayalandırıram. Mayalanan kündələrin üzərinə su vurub, küncütlə bəzəyirəm. Əvvəldən qızdırdığım sobada pişirilir. Soğan halqası hazırlayıram. Soğanları orta qalınlıqda lay-lay doğradım. Qaba nişasta, un, duz, istiot, qabartma tozu əlavə edib qarışdırıram. Ən sonda isə üzərinə qazlı su əlavə edib qatı məhlul alıram. Soğanları bir-bir hazırladığım qarışıma əlavə edib, suxarı ilə sonlandırıram. Marinad etdiyim toyuğun sinətini ilk əvvəl un, yumurta, suxarıya batırıram. Soba listinə yığıb, əvvəldən qızdırdığım sobada qızardıram. Ən sonda isə soğan halqalarını bol duru yağda qızardıb, hazırlamasına başlayıram. Yup yumuşaq pambıq kimi görün necə gözəl alınıb. Ortadan iki hissəyə bölürəm çörəyi. Mayonez qarışımı ilə hər tərəfinə yaydım. İstəyə görə kahı, pomidor, qırmızı soğan, turşu xiyar, qızardılmış toyuğun sinəti, ən sonda isə sos əlavə etdim. İndi süfrəyə verirəm. Yanında istəyə görə firi, soğan halqası, nə istəsəniz verə bilərsiniz. Budur, artıq mənim yeməyim hazırdır. Sizlər də bəyəndinizsə, əməyə hörmət olaraq bəyən düyməsini basmağı, yaxınlarınızla bölüşməyi, yorumlarınızı yazmağı unutmayın. Bəh, bəh. Mütləq hazırlayın. İnanın ki, çox dadlı alınar. Hələlik.